Karusya karşı mübarizə ilə bağlı bizim, yəni mənim təmsil etdiyim düşərgə, müxalif düşərgəsi uzun illərdir Azərbaycanda məmurların korrupsiya, rüşvət, məmur özbaşınalığı törətməsi ilə bağlı fikirlər səsləndirib, ortaya mövqe qoyub. Çox təəssüflər ki, Azərbaycan hökuməti bugünə qədər belə qəti, sərt, korrupsiya qarşı barışmaz mövqe sərgiləməyib. Bugün olanlar bir daha sübut edir və bir daha göstərir ki, Azərbaycan müxalifəti illərdir haqlı olaraq öz baxışlarını təqdim edib, Azərbaycan müxalifəti illərdir haqlı olaraq Azərbaycanda korrupsiya var, Azərbaycanda məmur özbaşınalığı var, Azərbaycanda rüşvət var, bəyanatları səsləndirəndə iqtidar yönümlü deputatlar, iqtidar təmsilçiləri bizləri müxalif düşərgə olaraq yalanlamağa çalışırdılar. Bu sübutudur. Sübutudur ki, Azərbaycanda bəli, korrupsiya çox dərin köklərə sahibdir. Sevindirici hal budur ki, sizin də, bizim də, cəmiyyətimizin də gördüyü kimi korrupsiyaya qarşı ciddi, qəti addımlar atılır. Bugünə qədər, üzr istəyirəm, bugünə qədər xalqdan qəpik-qəpik, manat-manat uğurluyub özünə imarətlər, saraylar, villalar tikmiş məmurlar bugün həmin o imarətlərində, həmin o saraylarında bir növ belə deyərdim, qan qusmaq dövrü yaşayır. Təbii ki, sualınızın ikinci hissəsinə gəldikdə hesab edirəm ki, bu antikorrupsiya əməliyyatları indən sonra davam edəcəkdir. Bir büyük bir proses başlayıb. Bu prosesi yarıda saxlamaq, bugünə qədər görülmüş işlərə kölgə salmaq demək olardı. Hesab edirəm ki, bu addımlar davam edəcəkdir. Sualınızın sonuncu hissəsinə, təbii ki, bu öz fəaliyyət deyil. Dövlət təhlükəsizlik xidməti, ümumiyyətlə nəinki dövlət təhlükəsizlik xidməti, heç bir dövlət qurumu siyasi iradə olmasa ciddi, böyük əməliyyatlar keçirə bilməz. Hesab edirəm ki, ortada ciddi siyasi iddia var, daha doğrusu ortada ciddi siyasi iradə var, ciddi siyasi mövqe var. Bu ciddi siyasi mövqeyi də Azərbaycan kimi devletlerde yalnız bir şəxs edə bilər. Bu da ölkə prezidentidir. Ölkə prezidentinin qətiyyəti, verdiyi qəti tapşırıqları qətiyyətlə də dövlət təhlükəsizlik xidməti deyərdim icra edir. Bax, bütün dövlət qurumlarında kök atmış korrupsiya şəbəqəsinə qarşı bu əməliyyatlar aparılır. Bir növ dövlət təhlükəsizlik xidməti digər iki qurumda keçirdiyi əməliyyatla cəmiyyətə mühüm mesaj vermiş oldu. Korrupsiya hər sahədə var və hər sahədə də buna qarşı prokurorluq və dövlət təhlükəsizlik xidməti qətiyyətli mövqe ortaya qoyacaqdır. Yenə deyirəm, təşkil edirəm, baş prokuror yeni təyin olunanda prezident baş prokurorla video konferans vasitəsilə, video görüntü vasitəsilə qəbul etdi və o qəbulda da prezident Əliyev baş prokurora qəti tapşırıqlar verdi. Qəti tapşırıqlar verdi ki, məmurlar kimdən asılı olmayaraq, cəmiyyətdə hansı mövqeyi, hansı pozisiyanı tutmasına asılı olmayaraq qanun qarşısında bərabər olmalıdır və buna siz prokurorluq orqanları nəzarət etməlisiniz. Mənə elə gəlir, çox ciddi mesaj idi. Baş prokurorda və cəmiyyətdə, siyasilərdə prezidentin nə deməli istədiyini, diplomatik qaydada nə dediyini çox gözəl anladı. DTX analoji əməliyyatı Mədəniyyət Nazirliyində də etdi və bir müavini səfirimizə həbs edildi və siz sosial şəbəkədə səhv etmirəmsə nazirin özünün də həbs olunmağını bəli, sanki tələb etmişdiniz və bu formada biz yanaşsaq onda belə çıxır ki, ölkədə tək-tük məmur qalmalıdır. Mən düşünürəm ki, Cavid bəy, cənab prezident məmurlara, indi bu hər şeyi mətbuatda görsəndiyi kimi deyil, hər şeyi mətbuatda da verilmir zaten. Prezident məmurlara artıq korrupsiyaya qarşı şiddətli mübarizə aparacağı ilə bağlı ötən il, yeni ildə xalqa müraciət edəndə, yeni il təbrikində bir ismarış göndər bu media qarşısında olubdur. Təbii ki, media qarşısında olmayanlar da var. Hesab edirəm ki, hazırda həbs olunan məmurlar həmin o tapşırığı qulaq ardında vurmuş məmurlardır. Qulaq ardında vurmamış yəqin məmurlar da var. Hansılar ki, onlardan da bağlı
araşdırma aparılanda görüləcək ki, artıq onlar... Amma bildirilir ki, vurulanlar bəziləri Ramiz Mehdiyevi və ya digərlərinin adamları kimi. Artıq onlar yəni, cinayət əməllərindən uzaqlaşıblar. Yəni, uzaqlaşmayıb, bu ənənəni davam etdirmək istəyənlər də cəzalandırılır. Konkret Mədəniyyət Nazirliyi məsələsində gəldikdə, Mədəniyyət Nazirliyində aparılmış əməliyyatlara gəldikdə, Mədəniyyət Nazirliyinin müavinləri, həbs edilmiş müavini, baş idarə rəisi, xidmət rəisi, mətbuat xidmətinin rəhbəri otaqlarından və avtomobillərindən pul çıxmaqla yanaşı bir haqq-hesab kitabçası da çıxdı. Diqqət edici buna sizin də və sizin izləyicilərinin də diqqətini buna yönətmək istəyirəm. Həmin o haqq-hesab kitabında kimdən alıblar, nə qədər alıblar? Ad da var, maliyyənin məbləği də var. Rayonlar üzrə. Rayonlar üzrə və digər mədəniyyət adamlarından və s. Sual yaranır. Nazir Mavini əgər bu pulları özünə götürürdüsə, bir haqq-hesab kitabı niyə yazırdı? Demək ki, Nazir Mavini kiməsə hesabat verəcəkmiş. Kimdən alıb, nə qədər alıbdı? Detallı, kiməsə məruz edəcək. Bəli. Kimə məruz edə bilər Nazir Mavini? Mən cəmiyyətə sual verirəm. Təbii ki, özündən yuxarı instansiyaya. Yəni, özündən yuxarı instansiyada bir Nazir Mavininin özündən yuxarı pilləsi nazirdir. Demək ki, həbs edilmiş Nazir Mavini hesabatı da nazirinə verir. Demək ki, o da bu cinayətə şərikdir. Və digər tərəfdən, əgər mənim rəhbərlik etdiyim bir qurumda, tutar ki, bizim partiyada, hər hansısa bir funksionerin, partiya sədrinin, mavininin öz fəaliyyətlə məşğul olursa və mən bundan xəbərsizəmsə, demək ki, mən həmin vəzifəyə yaramıram, həmin statusa yaramıram deməkdir. Əgər Əbülfəz Qarayev nazir olaraq rəhbərlik etdiyi qurumda öz mavinlərinin, şöbə müdürlərinin, idarə rəislərinin, xidmət rəislərinin hansı oyunlardan çıxdığından xəbəri yoxdursa, demək ki, vəzifə səhlənkarlığına yol veribdir. Vəzifə səhlənkarlığı etmiş birinin nazir olaraq qalıb da fəaliyyətini davam etdirməsi yol verilməzdir. Əbülfəz Qarayev mədəniyyət naziri kimi onun qurumunda mədəniyyətsiz hərəkətlərə yol verilirsə, birbaşa hüquqi, siyasi və mənəvi məsuliyyət daşıdığını dərk etməlidir. Yenə təşəkkür edirəm. Prezident, mən iqtidarım, mən prezidentəm. Sizi hansısa bir vəzifəyə təyin edəndə bu mənim sizə etimad göstərdiyimi göstərir. Əgər siz o etimadı doğrultmursunuzsa, əgər siz sizə verilmiş görəvə səhlənkar yanaşırsınızsa və nəticədə sizin rəhbərlik etdiyiniz qurumun qurumda cinayətkar şəbəkələrin yaranması formalaşırsa, olursa, siz məsuliyyətdən qıraq qala bilməzsiniz. Mədəni, ləyaqəti olan hər bir şəxs belə bir hadisinlə üzləşsəydi, istifa verərdi və nazir postunu təhvil verərdi. Misal üçün, sizin yadınıza salım, 2005-ci il. 2005-ci ildə Zahid Dünya Maliyev adlı Azərbaycan Respublikasının Daxili İşlər Nazirinin birinci mavini var idi. Bu, Hacı Məmmədov olayında müəyyən epizodlarda onun adı keçirdi, halbuki sübuta yetirilmədi. Zahid Dünya Maliyev, Allah rəhmət eləsin, Daxili İşlər Nazirinin birinci mavini vəzifəsindən istifa verdi. İstifa verdi, adı elə çirkin prosesdə səsləndiyinə görə və istintaqın araşdırmanın daha rahat getməsinə zəmin yaratdı. Sonda səhhəti ilə bağlı təxminən bir neçə il sonra rəhmətə getdi. Yəni, Azərbaycanda da belə praktikalar var. Dünyada ümumiyyətlə skandal olursa, nazirin və yaxud hansısa bir dövlət məmurunun günahı var ya yoxdur, tutduğu vəzifədən istifa verir. Azmı dünyada müxtəlif dövlətlərdə hər hansısa bir səs-küylü cinayət baş verib, Daxili İşlər Naziri istefiyaya gedib. Əgərlərim, bu günlərim mən iqtidar olmadan ölkədə olan nöqsanlar aradan qaldırılırsa, bir partiya olaraq biz buna sevinməliyik. Əgər bu günlərim adını çəkdiyiniz qurumlar, istər din olsun, Daxili İşlər Nazirliyi olsun, istər baş prokurorluq olsun, istərsə də dövlət təhlükəsizlik xidməti olsun, əgər vətəndaşa qayğı göstərirsə, biz dalğışlayırıq. Əgər hansısa bir polis əməkdaşı vətəndaşla qayğı keş rəftar edirsə, biz... Amma arqument gətirir, bir şey qalmır axı sizə. Bir qalmır. Ölkədə
cəmiyyət olan yerdə hər bir zaman problemlər var, olub və olacaqdır. Problemsiz cəmiyyət yoxdur. Biz indi bu günlərin problemləri saysaq, biz indi bu günlərin sərt mövqe qoymalı olsaq ortalığa, yüzlərlə danışılası problem var. Yüzlərlə. Sadəcə biz bugün bunu danışmırıq. Niyə danışmırıq? Bu müxalifətin, hakimiyyətin üzərinə gəlməsi antikorrupsiya əməliyyatlarını səncidə bilər, hesab edirik. Biz düşünürük ki, bu mövzuda biz bir mənalı olaraq Söhbət sizin partiyadan gedir, yoxsa... Mən öz adıma danışıram, öz partiyamız adına danışıram və hesab edirəm ki, hər bir müxalif partiyada belə mövqeyd olmalıdır. Hakimiyyəti sərt tənqid etmək, sərt tənqid etməklə heç nə düzədən deyil. Bir mərhələ başlayıb, bir proses başlayıb. Bugün ən azından 6-ya yaxın icra başçısı həbs edilib. 3 rayonda icra nümayəndələri həbs edilib. 2 rayonun icra başçısı töhmət alıb. İsmaili və Qaradağ. Biri hətta yeni təyin olunmuşdu. Bəli. Baş prokuror dəyişib. Prokurorlar dəyişir, yerli prokurorlar. Dövlət Təhlükəsizlik Xidməti uğurlu əməliyyatlar aparır. Biz hakimiyyəti belə bir məqamda, təbii ki, vurulan məmurlar, tutulan məmurlar da potensial protest tərəfdarlarıdır. Biz belə bir məqamda hakimiyyətin üstünə gəlsək, elə bir rəy yaranar ki, biz korrupsiyaya qarşı mübarizə addımlarının bu təzyiq vasitəsi duyandırmaq istəyirik, durdurmaq istəyirik. Amma bizim bu günə qədər ki, mövqeyimiz nə olub? Korrupsionerlər cəzasını çəksin, həbs edilsin, tutulsun. Bu proseslər biz hesab edirik ki, hökumətə dəstək verməklə. Biz bu prosesi bir qədər də sürətləndirə bilərik. Və yeni bir mühit yaranır. Ölkə koronavirusdan sonraki dönəmə qədəm qoyur. Bu dövr bitəndən sonra biz ümumi, istər koronavirusla bağlı mərhələ üçün, istər digər mərhələ üçün mövqeyimizi partiya olaraq ortaya qoyacaq. Yenə də təşkil edirəm. Siz bayaq sual verdiniz. Milli Təhlükəsizlik Nazirliyindən fərqli məsələyə. Biz o zamanlarla bu zamanların fərqli situasiyaları var. O zaman Nazirliyə qeyri-peşəkar insanlar cəlb olunmuşdu. Qeyri-peşəkar insan nazir təyin olunmuşdu. Yəni, ən azından o sahənin adamı deyil idi. Amma bu günlərim görürsünüz, peşəkarlar cəlb olunur. İndi təsəvvür edin, əvvəlki nazirlik o südəyinə baş verərdi, videolara çəkilərdi icra başları, sonra onlar şantaj olunaraq pul tələb olunardı və prezident də xəbər tutmazdı ki, bu rayonda belə məmur var, belə korrupsioner var. Yəni, əvvəlki model buydu. MTN əmin modeldə öz üslubu ilə işləyirdi. Çəkirdi, sonra təhdid edirdi. O kameralar qarşısında bugün çıxan pulun 10 qatını, 5 qatını alırdı, həmin icra başçısını özünə biyyət elətdirirdi və bununla da məsələ bitirdi. Və heç kəs təbs edilmirdi və korrupsiyanir məmur da 10 dəfə artığını ödüyürdü deyənə daha da çox xalqın soyurdu, xalqın sinəsinə otururdu. Amma indi tam başqadır, profesionallar deyə təcrübəli adamlar orada yerləşib. Uğur olsun, biz korrupsiyaya qarşı hökumətin apardığı siyasəti dəstəkləyirik, daha şiddətli olmasını istəyirik və istəyirik ki, daha iri məmurlara bu anti-korrupsiya əməliyyatları tətbiq edilsin, statistika komitəsinə tətbiq edilsin, statistikada ölkə rəhbərliyini aldadıblar, 200 min yoxsul deyiblər, varam 600 min çıxıb, su melorasiya idarəsində bərbaddır, rayonların su varma sistemi pis gündədir, kənd təsərrüfatı ona görə də məhv olub gedir, diaspora komitəsinin fəaliyyəti yoxdur, daha sonra dövlət sərhəd xidmətində daha ciddi yoxlanışlar aparılmalıdır, Elçin Quliyevin özü də yoxlanılmalıdır, daha sonra rayon icra başlarında icra hakimiyyətləri Bərdə pis vəziyyətdə, Yevlax pis vəziyyətdə, Tərtər pis vəziyyətdə, Saatlı Sabirabadda rüşvət tüyan edir, Nərmanovda, Qaradağda, Masallıda, Lənkəranda, bilirsiniz, hər yanda problemlər var, hər yanda ciddi yoxlamalar olmalıdır. Təbii ki, biz anlayırıq, bu çətin bir prosesdir. Hər gün birini tutmaq, hər gün böyük əməliyyatlar keçirmək də çətin prosesdir. Zaman tələb eləyən məsələlərdir. Amma biz əminik ki, və inanmaq istəyirik və bu səbəbdən də dəstəyimizi açıq ifadə edirik izlətmədən. Xalqın pullarını uğurlayıb özünə imarətlər, saraylar tikdirmiş, Azərbaycan xalqının büdcəsini talamış,
həmin o büdcə talanmasının hesabına offshore-larda özünə offshore zonalarda özünə bizneslər qurmuş, şirkətlər açmış hər bir insan, hər bir insan qanun qarşısında cavab verilməlidir. Və bunu təmin etməli olan qurumlardan da gözləntilərimiz böyükdür.